şəxsin aliment verilməsi qanunla necə tənzimlənir? Deməli, birinci növbədə hər bir insan ailə qurursa, ailə qurandan sonra onlar bəzi nikah pozuntuları baş verirsə, sonra isə onların evladı varsa da, istəyir bir dənə, istəyir iki dənə, üç dənə, o uşağa aliment kəsilir dövlət tərəfindən. Bilirsiniz nətərdir, çox yaxşı mövzuya toxunduz. Bəzi hallarda insan özü canı sağdır, heç bir xəstəliyi yoxdur, ancaq özünü bir əlil kimi hesab edir və alimentdən yayınmağa görə. Bilirsiniz nətərdir, istəyir insan birinci hüquqi cəhətdən başqa da insanlıqda götürüləndə insanın evladı varsa, ata öz evladına xidmət etməlidir, borcudur. Birinci növbədə bu uşaq Allah tərəfindən pay verilibsə bu ailəyə, indi qismət olmayıb, nikah pozuntusu baş verib, sonra isə dövlət tərəfindən də bu uşağa aliment kəsilib, elan edir ki, mən adın adı əliləm, xəstəyəm, uşağa baxmıram, bəzi-bəzi fikirlər söyləyir. Xeyr, mən bir hüquq ekspert kimi öz fikrimdir bu ki, hər bir insan öz evladına baxmalıdır və borcudur. Əlillikdən də başqa, qoy onun, bilirsiniz nətər, əgər bu əlildirsə, heç bir şey, bunun iş gücü yoxdursa, bunun anası varsa, atası varsa, pensiya alınırsa, onun atasından, anasından tutula bilər və o aliment də o uşağa verilə bilər. Biz yaxşı, bu əlildirsə, bu xəstədirsə, yatırsa, evladı da acdaxı. Evladına kim baxmalıdır? Ona görə aliment məcburu olaraq verilməlidir. Əlil olan şəxs işləmirsə, onda necə? Əlildirsə, işləmirsə də, indi burada götürüləndə buna aliment gəndi qanunla, qanun çərçivəsində aliment verilməlidir uşağa məcburu qarşısında. Məsələn, mən sizə bir fakt söyləyim ki, insan var ki, biz görmüşük də, əlildir, özünü ikinci qrup əlil kimi hesab edir və pensiyada alır. O, onun pensiyasından, yüksək səviyyədə pensiyalarımız da var, mən sizə deyərəm ki, əlillərə böyük hörmət də var. O, bəzi qara qüvvələr söyləyir ki, əlillər pis vəziyyətdədir, filandadır. Xeyr, valla, heç bir pis vəziyyətdə də deyirlər. Dövlətin çox böyük əlillərə qarşı diqqəti var, diqqət mərkəzindədir. Mən bir hüquq ekspert kimi öz dövlətimizə, öz təşəkkürümüzü edirik ki, bizim əlillərə həqiqətən də diqqət var. Gəlin, Allahı unutmayaq, yaxşılığı unutmayaq. O əlildirsə, əlil pensiya alır, pensiyasından alimentinin verməyə hüququ vardır, versin.